həyat su kimi axıb gedir. Kimi bu bulaqda nə isə qoparır, kimisi isə elə baxa-baxa qalır. İndi biz zamanı durdura bilməsək də, kameramız daim rəqdədir. Nə baş verirsə, o dəqiqə çəkir. Odur ki, baxın və agah olun kameramıza bu dəfə kimlər necə yaxalandı. Eltonu Şeron qrupu ilə birgə görüntülədik. Eltonun bu söhbəti qrup üzvlərinə maraqlı gəlsə də, Ülvinin tükünü belə tərpətmir. Fikri bir qarış havadadır. Bir əli ilə elə hey cibini eşəliyir. Əsəbindən üzünü o yana, bu yana çöndərir. Ağzı söhbətə necə qarışıbsa, Ülviyə tərəf heç baxmır da. Bu kadrlar isə gündəmə damğasını vuracaq. Kameramız pedaqoq Teymur Əmrahı görün necə yaxaladı. Əməkdar artist sağlamlığına bax, belə ziyan vurur. Yanında dayanan Zamiqin isə baş verənlərdən heç xəbəri belə olmadı. Başı telefona necə qarışdısa, Teymur Əmrahın nə gəlməyindən xəbəri oldu, nə də ki getməyindən. Müğənni İzzət Bağırov isə səhnə öncəsi yaman narahatdır. Telefonla danışan Bağırov çox keçmir, onu yardımçısına verir. Depresyondayım, unutuldum, aldatıldım. Sevgilimden ayrıldım, çok yalnızım. Görün, kimləri çəkib? Samir Piriyev, Niyamətdin Musayev, Bilal Əliyev, Çıqqılı qız Gürcü qızı Manana və Nadir Qafarzadə. Nadirin də əlinə telefon düşməyə də. Qafarzadə telefonu gördü və salam. Hər kəsi unudur. Hətta yanındakı müğənnilər belə onu sevimli İnstagramından ayrı sala bilməz. Qarmon ifaçısı Ənvər Sadıqovu da telefonla yaxalayırıq. Əlindən telefonu bir dəqiqə belə yerə qoymayan Sadıqov telefonda da baş verirsə bizim Hacı Nurana göstərir. Baloğlan Əşrəfovu isə uzaqda yox, elə ATV-də yaxaladıq. İfaçı yaman fikirli idi. Avtomobilinə yaxınlaşan əməkdar artist əlini gah ön cibinə, gah da arxa cibinə apardı. Görəsən, təsadüfən axtardığı avtomobilin açarı deyil ki. Avtomobilə minən Baloğlan Əşrəfovun deyəsən günü yaman çətin keçib. Üzündəki bu ifadə müğənninin yorulduğuna bir işarədir. Qəlbimin ağrışını kim bilir? Həsrətin yanğısını kim bilir? Yamanca yorulmuşam. Güzgü önündə dayanan bu əkizlərə siz hələ bir baxın. Oxuduğum mahnıları kimi eyni yeyinən sevinç qərarsız qalıblar. Uzun-uzadı güzgüyə baxandan sonra bellərin taxtıqları kəməri çıxartdılar. Kəməri çıxardar çıxartmaz da düşdülər ortaya başladılar oynamağa. Külək hayallar əsdi, kəmər belimi kəsdi, məni atıb getmirsən demək sevgin əməsdi. Bu arada sevil-sevic bacılarının başındakı öz saçları yox, parikdir. Bunu biz yox, sonradan kameramızın fərqinə varan bacılar etiraf etdilər. Asla, yaxşı parikimi çıxarmamışam. Günay İbrahimli isə elə hey axtarışdadır. Axtardığı isə kəmərdir. Mən kəmərim anım. Sənə verdim elə. Ay Günay, təsadüfən sənin axtardığın kəməri sevil-sevinç bacılar taxmayıb ki, sən yaxşı olar ki, onlara bir baş çək.
Emel Kərimovanın isə qızıldan bu bahalı qolbağı çox danışılacaq. Şov biznesin varlı xanımlarından olan Könül Kərimova paparazzımıza telefon danışığı ilə yox, bax bu sərvət dəyərində qızıl qolbağı ilə düşdü. Bu da bu həftəlik şov məhəlləsində görüb çəkdiklərimiz. Bizim kameramızın nə gecəsi var, nə də ki gündüzü. Daim elə hey çəkir. Odur ki, diqqətli olun. Çəkir ya.